Salam değerli izleyiciler, yeni bir mənzil göstereceğim size bugünlerim. Ya Allah, siftiyaya başlayaq. Deməli, Təbriz küçəsində, Qarabağlılar küçəsində, Çapayev'de. Yeni tikili binanı, yeni bir mənzil satılır. Tam müasir standartlara cevap verilmiş bir mənzildir, təmiri. Yaşayış da olmuyor. 2'dən 3 otağa geçirdiler mənzili. 106 kvadratlık bir sahəsidir. Proyektini mən sizə görsədim. Qapıdan girən kimi birinci burada da ayaq yolusu var, sanitar qovşağı. Təmiri olduqca maraqlı, təmirdir. Mən dediğim kimi, tüm rəngində metlak vurulan giriş səsinə istif oldu tam olarak. Paltar şıkabıdır girişdə. Qonşu da təmir edir, o sintez alınır, söhbətimiz onun səsi. Burada böyle bir paltar şıkafı yığıblar, qapı girən kimi sağda. Biraz ileri geldiler, yani kolun kapı kısasında ise samaşırxana ve yaxudur ki kaladrof, yani bakırlar siz hansı seçersiniz. Bu otaq ise yatak otağıdır. Buyurun bu otağa da bakın. Umumi sahəsi qeyd etdiyim kimi 106 kvadratdır. Aboylar, pərdələr, yataq, hamısı qalır içində, yəni burada yaşayış olmuyor. Xırda-xırda təmir edib sahibi. İndi satır, satma qərarı gəlir. İkinci yataq otağına buyurun, baxın, yəni uşaq yataq otağıdır. Mətbəxi isə təmirdə bura keçirdiblər. Ön mətbəx şafla yığılıb. Elektronik nesli yığılır, arkiseri, peko, doyucusunda pekodur. Tam dolu evdir, hazır. İndi keçək zala, ben size zalı göstereyim. Buyurun gəlin değerli izleyicilerim. Öz eviniz kimi, öz zalınız kimi baxın, mənzilin zalına. Burada da eşyalar yenidir, koyulub, her bir şey var, görürsünüz. Modern tərzindədir, müasir tərzindədir. Orada balkonu var, bir qazı pəncərəsi var. Binaya qaz da verilir, istilik sistemi, kombi, o da koyulub. Mən sizə Çapayev küçəsini də göstərdim. Belə deyək, Təbriz, elmi dildə Təbriz rəsmiyyətdə, Qarabağlılar da gelir. Təkəbbü Universitetinin bu da görsəni var, yanında yerləşir. Yaxşı o belə qəşər rəngi olan binalar var, Çapayevdə, həmən binalardadır. Qiyməti isə 190 bin manatdır, dəyərli izləyicilərim. Uyğun gəlirsə sizə, buyurun gəlin, baxın, qulluğunuzda hazırdır. Görüşərik, sağ olun.